Azərbaycanda daha bir müğənninin koronavirusun qurbanı olub. Kanəndə Tahir Nəbiyev dünən axşam dünyasını dəyişib. Məlumatlara görə, müğənnidə bir neçə gün əvvəl koronavirus aşkarlandı. Qeyd etdik ki, Nəbiyev Gəncxanəndə Kamilə Nəbiyovanın atasıdır. Qədər verdiyimiz kimi, ötən həftə Manchester United ulduz futbolçu Cristiano Ronaldo ilə 3 illik müqavilə imzalamışdır. Portuqaliyalı futbolçu artıq Qırmızı Şeytanların formasını geyinərək kameralar önünə keçib. 36 yaşlı Portuqaliyalı futbolçu ilər sonra yenidən Manchester United formasını geyinməsini həyəcanla qarşıladığını bildirib. Təcrübəli futbolçunun fotoları sosial şəbəkələrdə böyük marağa səbəb olub. Qeyd etdik ki, Ulduz futbolçu bir neçə gün əvvəl 28 milyon avro qarşılığında İtaliyanın Ulduz klubundan Manchester Unitedə transfer olmuşdu.